Ötən gün Rusiyanın Kharkov şəhərinin mərkəzinə endirdiyi zərbə zamanı Ermənistanın fəxri konsulluğunun yerləşdiyi binaya da ziyan dəyib. Bu barədə Ermənistan kütləvi informasiya vasitələri məlumat verib. Bildirilib ki, Kharkovun mərkəzinə atılan iki raketdən biri Ermənistanın konsulluğunu da zədələyib. Qeyd edək ki, yanvarın 2-sində Rusiyanın raket hücumu nəticəsində 4 nəfər həlak olub, 92 nəfər yaralanıb.